Paşa deyə sizə bir sual verim. O Qubadlı üzərində təyyarələr uçanda hansı hissləri keçirdiniz? Onlar bizə danışa bilərsiniz. Hə, qəşəng hisslər keçirdim. Bu nə sualdır versə? Nə hisslər keçirəcəm? Öldüm də. Deyim ki, Füzuli Cəbrail istiqamətində elə sədd qurmuşduq ki, oranı hər ordu giriftarına bilməzdi, keçə bilməzdi. Amma Azərbaycan ordusu bacardı. İstədim elə gəlim Cəbraila, bir də dedilər ki, hara gedirsən, İlham Əliyev elan elədi, Zəngilanı azad elədilər. Sonra fikirləşdim ki, elə onda gedim bir Qubadlıya deyim. Dedilər ki, eşmisən, General Mayıs Bərxudarov oturub orada sənin telefon nömrə axtarır. Şübhələndim, yığdım müdafiə nazirinə ki, Laçın nə oldu? Dedi, hər şey əl oldu, Güləbirtə çatdılar, bir şey qalmayıb. Yığdım Ayarika, ay, haradasan, dedi, koridorda. Dedim, bəs koridoru almayıblar. Dedi, yox, evdə koridordayam, burada telefon yaxşı tutur deyənə, telefonla danışıram. Bax, belə